Azərbaycanda prezident seçkiləri baş tutacaq. Bir sıra siyasi dairələr, ictimaiyyət arasında belə söhbət gəzir ki, İlham Əliyevin ən böyük rəqibi Mehriban xanımlar. Daha konkret desək, prezident seçkilərində Mehriban xanımın öz namizədini göstərəcək. Siz nə hiss edirsiniz? Növbəti seçkilərdə, seçkilərdən sonra Mehriban xanım özünü prezident elan edəcəkmi? Valla, bir az Azərbaycan düzünü desə barədə, tibori siyasət barədə danışmaqda bir az haradasa istəməzdik, amma Mehriban xanımla cənab prezident heç çox bir-birinizə inanmıram rəqib olsun. Onlar rəqib olan deyil bir-birinizə. Ortaq fikrə gələcəklər bir adam yəqin. Yəni sonunda bir adam çıxacaq ortalığa. Onlar bir-birimizə rəqəb olmayacaq, elə bir şey istəyirəm. Bəs sizcə, onlar bu dəqiqə belə bir söhbət, belə bir müzakirələr gedirmi, namizət kim olsun? Valla, siyasi məsələlərdə, yenə də deyirəm, hiss elədiyi bəzi şeylər o qədər də danışmaq istəmirəm. Mən hiss elədiyi şeylər çoxdur. Düzdür, çox gərgin və qızğın bir seçkilər gedəcək, haradasa deyim sizə. Son illərin ən, belə deyim, maraqlı, ən qızğın, ən çətin olan bir seçkilər olacaq. Bu ilə elə hiss edirəm. Çünki bəzi illərdə olurdu ki, bəzi siyasətçilər iştirak eləmirdilər, imtina eləyən vaxtlarda olurdu. Amma bu dəfə çox adam iştirak eləyəcəyini hiss edirəm. Və çox gərgin bir seçki olacaq bu il, onu deyə bilərəm, yəni gərgin olacaq. Keçən iki prezident seçkilərindən fərqli olaraq bu il həbsdə olan İlqar Məmmədov da seçkilərə qatılmaq istəyir, eyni zamanda Rəsul Quliyev də ABŞ-dan geri dönmək istəyir. Necə hiss edirsiniz, bunların qatılmaq şansları varmı bu il? Mən hiss elədiyim qədərilə Rəsul bəy qayıtmayacaq, məncə çətin məsələdə, elə bir şey hiss etmirəm. Yəni, mən politoloq deyiləm, psixoloji cəhətindən də bir şey danışa bilmərəm. Amma hissiyyətini göstərir ki, çətin qayıtacaq, qayıtmayacaq. Amma İlqar bəyi əff edəcəklər, mən belə hiss edirəm ki, İlqar bəyi əff edəcək. Çünki cənab prezident yəni, özünü qorxmadalı kimi göstərəcək, ya da bəlkə qorxmur, ya da ki, niyə qorxsun ki? Yəni ki, bu bir sibut olaraq göstərəcəklər ki, yəni, bundan biz qorxmuruq. Məncə, əff edəcəklər. Bəs Cəmil Həsənli, Əli Kərimli, İsa Qəmbər, belə deyək, bir qədər Azərbaycan ictimaiyyəti üçün tanınmış müxalifətçilər. Bunların durumu seçkilərdə necə olacaq? Həmçək kimi. Nə qədər ki, bu illərdən əvvəl olubsa, yenə də deyirəm, bu il biraz kəskin olacaq, bu il biraz çətin bir seçki olacaq, onu deyərdim. Biraz siz üstü bağlı danışıram da. Amma İsa Qəmbər bu il biraz fəal olacaq, yəni Cəmil Həsəndən, Əli Kərimindən fəal olacaq. Yəni bu hükumətdə Mehriban xanımın, cənab prezidentin rəqiblərindən, məsəl üçün sayırsızsa, müxalifətdən hansı rəqib daha güclü olacaq? Məncə İsa Qəmbər bir az özünü göstərəcək, o olacaq daha güclü rəqib, mən elə hiss edirəm. Ola bilər, siz deyirsiniz, İlqar bəy çıxsa içərdən. Mən İlqar bəy ilə İsa Qəmbər eyni adamlar hiss edirəm, çünki... Blok yaradacaqlar düşünürsünüz? Blok yarada bilər, hə, bəli, həm də ki, bir adam onların birinin xeyrinə bağışlayacaq, elə bir çıxsa da belə. Ola bilər, İsa Qəmbər İlqar bəyin xeyrinə bağışlasın. Çünki İlqar bəy İsa Qəmbərin yetişdirməsi kimi hiss edirəm. Mən bilmirəm, yenə dedirəm, siyasət içində deyiləm, mənim hissətim deyil ki, o onun yetişdiricidir. Martda növbəti əf sənəcəmə yüzələnə bilər. Sizcə bu siyahıda siyasi məhbusların adı çıxa bilərmi? Valla, siyasi məhbus siz kimlərə dediyini mən yenə də deyirəm, oxuyub bilmirəm konkret orada kimlər var. Amma bəzi bildiyi adamlar var, hansı ki, baxmada biz də xəbərləri arada Facebookdan falan oxuyuruq. Çox adam əff edəcək, çox siyasətçilər çıxacaq içərdən.
Bəs Qarabağla vəziyyət necə dəyişəcək? Ümumiyyətlə, bu il olmasa da, növbəti 5 ildə, 10 ildə hər hansı bir dəyişiklik gözlənilir? Mən siz Qarabağ məsələsinə baxanda mən yenə deyirəm, həm öz psixoloji cəhətindən düşüncələrim, həm hiss elədiyimi, biz hamımız istəyirik olsun, amma iş arasındadır ki, bu Qarabağ məsələdir, sonra Cənubi Ossetiyadır və qeyri bu kimi şeylər, dünyada baş verən şeylər. Mən bunlar prezidentlərin əlində olan o qədər də böyük bir səlahiyyət kimi görmürəm. Bunu hansısa bir dünyanın bir yerindən idarə edən bir təşkilatın, məsəl üçün, saxladığı qartlarıdır nə vaxtında, nə cürsə istifadə eləmək üçün. Onlar istəsə hər şey hər an diləyə bilər. Burada Ermənistanın, Azərbaycanın, Rusiyanın, Amerikanın və ya Türkiyənin kimlərdənsə biz ölkələrdən danışırıq. Mən öz fikrimi deyirəm. Mən onların əlində hər hansı bir güc olduğunu görmürəm. Əsas, bilmirəm, daos deyirlər, nə deyirlər, bir, yəni, biz onların içində olmamış, ad qoyun. Mən öz hissə, hardansa bir qurum var, o qurumdan rəy çıxsa ki, belə lazımdır, o cür də olacaq. Amma o elə bir şey yaxın bir müddətdə olacağını hiss etmirəm, çünki Üçüncü dünya müharibəsinə getdikcə yaxınlaşdığını görürəm, hiss edirəm. Hansı şəkildə olacağını o qədər deyə bilmərəm, amma olacaq. Bu kartlar o vaxtında istifadə olunacaq. Yəni, çox kartlardan biri də Qarabağ kartı o vaxt istifadə olacaq. Yəni, sülh olaraq alaqayı tarıram sizə deyə biraz əli bir şey hiss etmirəm yaxın müddətdə. Amma nə vaxtsa Azərbaycan təbii ki, qalib gələcək. Bu, qaçılmaz bir şeydir. Bəs ölkənin sosial vəziyyəti ilə bağlı hansı dəyişiklik olacaq? Vətəndaşların güzaranında hər hansı bir irəliləmə və geriləmə olarmı? Yenə də deyirəm, vətəndaşların sosial məsələlərdə mən yenə də deyirəm, ölkəmizin da lazımi qədər imkanları hiss edirəm ki, var idi də, yəni insanlara şəffaf yaşaması üçün, yaxşı yaşaması üçün. Amma səhv etmirəmsə, yenə də bu Bütün dünyada olduğu kimi əli Azərbaycanda da bəlkə də hansısa bir yerdən qoymurlar ki, qəşəng yaşasın. Çünki bu bizim yenə də deyirəm, prezidentindən və ya siyasətçilərdən asılı bir şey olduğunu hiss etmirəm. Çünki bu bir yerdən hansı ki idarə edən qurumlar bəlkə də bu insanları belə bir çaxınaşmada, gərgin abhavada saxlamanıza tapşırıq veriblər. Bəlkə də belə olmalıdır. Bəlkə də belə olmalıdır. Çünki getdikcə o hansı ki, üçüncü dünya müharibəsi üçün insanlar hamısı qızışmalıdır axı. Buna şərait yaranması üçün bəlkə də istədiyi adamları da qoymurlar ki, belə. Amma nisbətən yaxşı olacağını hiss edirəm. Yəni, bu 2018-in yay ili, bu 2018 seçkilərə qədər çox çalışacaq ki, millət üçün nəsə eləsin. Bəlkə də seçkilər üçün də deyə bilmərəm. Amma 2018 seçkilərdən sonra gələn qış, 2019-2020-ci illər biraz ağır illər hiss edirəm. Bir sıra beynəlxalq təşkilatlar və yerli nəzarət orqanları həmişə bildirir ki, vətəndaşların seçkidə iştirakı çox zəifdir və demək olar ki, iştirak etmirlər. Sizcə, bu il prezident seçkilərində vətəndaşlar iştirakı hansı səviyyədə olacaq və onların dəyişikliklə təsir etmə gücü nə qədər olacaq? Səs verməyə qorxacaqlar mı? Öz istədiyi yalnız sana. Bilirsiniz, səs verməyə qorxacaqlar deyəndə, beynəlxalq təşkilatlardan danışanda belə bir şey ortalığa çıxır və həm də mən hiss elədiyi şeyimi tam siz o sual vermiş oldunuz. Beynəlxalq ictimaiyyət deyərkən və ya hansısa bir qurumlar deyərkən, o qurumlar özləri bilmir ki, niyə görə pasivdir və pasivdirsə onların o, yəni, Beynəlxalq qurumundan danışırsınız. Dünya əlində tutan bir qurum. Həmən qurum istəsə hər şey yaxşı olacaq. Yəqin ki, yaxşıdır ki, onlar üçün belə də davam etdirir. Yəni, onlar passivindən danışanda, məncə bu il passiv olmayacaq. Bundan əvvəlki illər biraz nabarut passiv oldu. Amma bu il passiv olmayacaq. Bu il biraz seçkiyə qatılan daha çox olacaq. Suallara konkret olaraq, qısa cavab olaraq belə bildirdiniz ki, bu ildə seçkilərdən sonra ölkədə böyük bir dəyişiklik olmayacaq. Siz dərkən beynəlxalq qövvələr danışdınız. Beynəlxalq qövvələrə belə lazımdır və belə də qalacaq. Söhbət seçkilərdən sonra ölkənin siyasi vəziyyətindən gedir. Böyük dəyişiklik olmayacaq. Yox, dəyişikliklər çox olacaq və gərginliklər də çox olacaq. Çox gərginlik, çox dəyişikliklər olacaq, amma
mən deyə bilmərəm hansı dərəcədə hansı dəyişikliklər var. Bəs ixtişaşlar bizə gözlənilir ki? Hər ixtişaşlar hər anda ola bilər, çünki ixtişaşlar həmişə olubdur, hər yerdə olubdur. Çünki ixtişaşlar oca hər ölkədə var. Yəni, azından çoxundan gözlənilir. Amma əsasən Rusiya ölkəsi qarışacaq 2018 futbol turniri arasında da böyük problemlər olacaq. Və əsas Rusiyadır. Mən ən böyük problemlər birisi harada görəm. Nisbətən sakit durduq, Rusiya ölkəsi deyim və Baltika ölkələri yoxdur Rusiya yanında. Oralarda çox qızışmalar baş verəcək. 2018-19-da Ukrayna təzədən hökumətin dəyişilməsini hissedirəm. Belə şeylər yəni. Necə düşünürsünüz? Özünü müxalifətçi kimi göstərib, əslində hakimiyyət kimi işləyən siyasətçilərin adlarını konkret çəkə bilərsiniz? Valla, yenə dedim, mən siyasətə o qədər yox, şey... Yox, hissətdiyinizi söyləyirəm. Bəziləri görürük də hamımız kimi, o, hər yerdə var. Mən biraz yenə də deyirəm, mənim işim elə bir işdir ki, hər an mənə bir damığa vurub, sən bələsən deyə mənə üzr istəyirəm, başıma ün aça bilərlər. Yoxsa hiss etdiyi şeylər çoxdur, yəni ki, hər şeyi də dilə gətirməkdə biraz çəkinirik, qorxuruq. Elə bunu efirə də verə bilərs ki, yəni, biraz deyə bilmirik. Niyə olub ki, bir qazet rəhbəri, məsəl üçün, hamımız bunu bilirik, tanıyırıq kimdir. Nə bilim onu, hətta o qədər əziyyət, üzülümlər belə çəkməyinə baxmayaraq döndü onun mövqeyi. Mövqe dəyişənən adamlar çoxdur, pul hər şey dəyişir. ABŞ-ın yeni prezidenti Trump çıxışlarında bildirir ki, mən Twitterdə, ümumiyyətlə sosial şəbəkədə fəallığıma görə daha çox sevildim və prezident seçildim. Necə düşünürsünüz, Azərbaycanda hər hansı bir Qardaşım, Facebookda aktivlik etsəm, seçilə bilər mi? Mən başa düşdüm sizin. Heç bir ölkədə seçimə inanmıram. Twitterdə, Facebookda hər şey mənim üçün yalan isim. Bir qurumdan kim istəyirsə o da olacaq. Bir qurum var, mən hiss edirəm. O qurum kimi istəyirsə o da olacaq. O qurumun istəyindən asılıdır. O qurumun maraqlarından çox şey asılıdır. Biz insanlar seçkiyi, zat, bunlar bir insanlara hər hansı bir yaşamağa stimul olması üçün yaradılmış çox şey. Adi bir şey deyim, futboldan danışaq da, bir futbol kimi, istədiyi kimi fırladıb satırsa, pulları qazanırsa, o boyda, dünyada, məsəl üçün, liboy bir futbol, beta aç, hamı, biz deyirik, yox deyir, ay, biz oynadıq, biz nə bilim, neynədik, hamısı yalan şeylərdir. Dünya mənim üçün yalan üstündə qurulmuş bir dünyadır. Ona görə də o Trump ilə Clinton olanda o seçki hətta mərcə qoymuşdu yadındadırsa. O Trump ilə Hillary Clinton olanda mən o vaxtında tam yadımdaydı ki, 1.40 Hillary Clintona vermişdi. Hətta 3 nə qədərsə Trumpa vermişdi də. Yəni bu qədər bir yəni ki, millərin 90% Clintona inanırdı. Deyirdi ki, hamısı o olacaq. Nəncə oldu, Trump gəldi, oldu. Yəni, bu, bu prezidentin dünya, belə prezidentlərin, bütün qurumların idarə edən insanların harasa qoyması bir qurumundan idarə. Yəni, o qurumdan asılı bir şeylər oldu o kimi hiss edirəm. O qurumun fikirləri tam mənə hansı qurum olduğunu bilsəydi belə, o quruma belə baxıb onların fikri oxuya bilərdim. Amma yenə də deyirəm, seçkilərdə yenə də deyirəm, iştirakında eləyən hər hansı bir Həm də bizdə o Amerikadır, o Evropadır, nə bilim, bizdə biraz insanlar, o internet, o şeylər o qədər hələ o dərəcədə yetişməyib, bax, orada nəsə qazanc əldə eləsin. Bizdə biraz hələ bu dəqiqə yenə də baxmayaraq, efirlərdə, yenə də əsas efirdir də, efirdə hansı üstünlüklər varsa və məsəl üçün hansı insanların əsas əl aldığını, balaca ölkədə də əsas hansı insanların gücü çoxdursa, onların qalbə qazanmağa bizdə şans. Həm də bizdə qorxu çoxdur. Bizim ölkəmiz biraz qorxuaq ölkədir, biraz qorxurlar millət.